Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam, mən Sonya Sanchez. Sonya Show'a xoş gəldin. Sonya buymuş deməli. Şimdi son seçim anketlərinizə bir göz atalım. Tirak Flores. Görünüşə görə Tirak hələ tərzi edilən aday. Seçkilərdir bunlar. Aha. Triginta Septim kanalında Road 96 seriyasına baxırsınız. Və bu Sonya buymuş, bunu öldürməyə çalışırlar. Və bu nədir? Bilginiz varsa 555-55-i arayın. Kayıb, 14 gündən bəri kayıb. Son görülən yer 1400 uzaqda, 1200 uzaqda, 2004. Para 0, para 0, para 16. Gəlin bunu götürək. Bilmirəm nədir bu, bu niyə seçdim. Ha, yəqin ki adam mənəm, hə? Hə, mənəm adam. Çox, ah, bu birinci adam idi, hə? Çox qəribə oyundu açığı deyim, amma rəyləri oxudum, rəylərdə belə başa çıxdım ki polislərə tutulmamalıyam, bir dənə bu qara polisdən ya başqa deyəsən Fanidən, qadın polisdən başqa. Və mümkün qədər irəli getmək lazımdır, idealda olar ki sərhədə gedək çataq, Road 96 deyəsən o başda. Aha, başa düşdüm, neysə. Deməli bu oyunda evdən qaçmış yeni yetmələr adından oynayırıq. Belə başa düşdüm. Və mutluluğun peşində. Aa, evet, bu ən iyi rock şarkılarından biri. John ilə tanışdın, konuşan tiplərdən deyilsin, deyilmi, delikanlı. Evet, sanırım, hayır, insanlar asla dinləmiyor. Nə dedin sən? Ha, sadəcə dalga geç, sadəcə məzələnirəm, deyir. Deyir, danışmağa çəkinmə, deyir danışmaqdan. Yolda enerjiyi yüksək tutmayan ən iyi yol nədir? Dışarıda uyumaq güvənilimi? Sınırını nasıl geçirəcəyinə dair tavsiyem. Yolda necə səviyyəni yüksək saxlayasın enerjini? Digər gənclərin sınırı geçməsinə yardım etmək istəyirəm. Nədəni yox, sadəcə məraqlıyım. Bu bərbat ülkəyi tərk etmək üçün. Səbəb yoxdur. Hə, pəkala, bir şeylər yiyib içib dinləməlisin evlat. Sırf macəradasın deyə təməl şeylərdən vazgeçəməlisin. Mən başa düşsən elə deyil. Haa, başa çıxıram sən, bu nədir? Nədir bu? Sarı nəsə yer. İçəcək çal. Aç. İçinə bax. Aa! Bu bunun kaşlı okudur ki, oğurluqla məşğul olun. Adam axı çox qəşək adamdır. Adam məni yol üstə aparır, atır. Mən də bunun pulunu oğuruyum. Yox, olmaz, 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 olmaz. Biraz vicdanlı olmaq lazımdır. Dışarı bak. Çöldə nə var? Aha. Belə başa düşürəm ki, ərgənlik dövrünə yaşayan yeni yetmə adından oynayırıq deyə evdən qaçmağa çalışırıq. Səbəbini hələ də özümüz də bilmirik. Yəni orada ona görə əvvəldə demişdi ki, siyasətlə maraqlısınız ya yox. Ümumiyyətlə gəzəyənsinizmi yoxsa yox falan zırtışırt. Aha. Baxdıq mı? Papa Bear, got your ears on? Baba ayı, beni doya bilir misin? Tamam, anne ayı. Ay Allah. Mama Bear, young blood. We got a CB type thing going on. Aa. I've actually met her, but I think I'm in love. Aha. Ana ayı, bu baba ayıdır. Ana ayı adlı bir dənə başqa sürücü var, qadın sürücü. O da deyir ki, bir növ məsafədən sevgili, ilişkimiz yoxdur deyir, amma məsafədən yəni sevirəm də onu. Bunu duyduğuma sevindim. Baba və anne ayımı aşk olduğuna əmin misin? Bəlkə əminsən? Hə, deyir, əminəm. Danışan vaxtı deyir ki, özümü əylənmiş hiss edirəm. Elə bilə 18 yaşım var. Ona çıxma təklifi etmək istəyirəm, amma çox nəmlənə. Kömək eləyə bilərsən, əlimdən gələni yaparım. Oo, təşəkkürlər, deyir. Yaxşı, davam edeyim. Bu suyundan uğramaq istəmirəm. Verə, təklif eləyə bilərsən. Beautiful. Well, if you say so. Aha, qıza patxod eləyir. Qəşək. Səndən xoşlanıyor. Güzel bir söz, John. Hey, rahatla. Aa, güzel söz, John. Hey, rahatla. Rahatla, rahatla, John. I'm all right.
Mən yaxşıyam. Amma patronum yaşadışı bir veriz yüzündən. Hep ben izliyor. Anya ayı polis mi? Yaşadıcı verici mi? Bu nədir qırmızı? A, qırmızını seçən bilirəm. Niyə? Beni yakaladın evlat. Sanırım brigadirlerin gizli bir radyo istasyonu var. Aha. Bugün ne daşıyırsan baba deyir. Ata, ata ayı ana ayı söhbətidir də roleplay. Aha. Deyir yaxşı gedir. Tək, nə tərəfi, sadəcə kendin ol, derin bir səslə konuş. Sadəcə kendin olamaq. Sıxılmısan belə danışmaqda? Hə, sən? Danışmaq yenə istəmirsən, ata? Nə demək istədiyini açıqla, sən anlaş anladı, bərbat ediyorsan adam. Nə demək istədiyini açıqla. Yo, yo, demək istədiyim yüz-yüzə görüşməliyik. Nə hiss ediyorsan onu söylə, yetişkinlərin aşkı haqqında heç bir şey bilmirəm. Nə hiss edirsən onu denən da. Bana deyə söhbətlər zordu bu təhsislə elədiyimiz, amma görüşmək istəyirəm səndən. Oo, bilmirəm, atayı. Aramızda bir şey var, gözəl. Amma bəlkə bir tanışma vaxtı gəlmişdir. Həqiqətən də bəlkə tanış olmaq. Tamamdır, John, kulaqlarımı kapatıyorum. Məzələnmirsən ki məndən? Yox. Yer və zamanı söylə. Orada olacağım. Uhuu, qəşək, qəşək. Sevindim, mən də sevindim. Bu nə şəkillər dala? Nə oldu la? Bir səs duy... O neydi o? Yol korsanları, delikanlı. Yol korsanı da damıq. Arkaya git, çivi tabancasını nasıl kullanacağını bilmirsən. Yasal olarak silah taşıyamam. Bu yüzden onları çivilere vurman gerekecek. Bunun arkasında ne var? Orada hiçbir şey yoktu deyir. Aha. Ne vurmalıyam? Deyir nesə vurmalıyam. Ha bu tapansa. Şey. Bu şey tapancası deyir. Mismar tapancası. Aha bu bir. Bu iki. Dayan. Təkəri partlatmalıyam. Gözlə. Ne oldu ala? Baba bir yer zaman düşünüyor musun? Dəniz ürünləri sevir mi? Herkes dəniz ürünlərini sevir. Alerjisi olabilir. Burada biraz məşğulum. Geri döndüler. Aha koymadı danışaq. Oğraşka. Deyir onlara. Hayda. Tərcüm eləmirəm. Neyse başa düşdüz de deyir. Aha. Gözde getdi arxaya. Hangi yoldasın babayı? Bir ihbar aldıq. 320'də yolda bir çatışma var. Gerçekten mi? Yox şey. Onları kamyonumdan uzaq tut deyir. Ya uzaq tutmağına tutardım da. Korsanın araba. Uy getdi ala. Aç, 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 bunu aç. Davay, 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 davay. Davay, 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 partlat təkəri. Getdi, su. Yenmədilər. Yeah. Aferin dəlikanlı, sən soğukkanlı bir keskin nişancısın, hə, tökülüb. Bunu bir daha eləmək istəmirəm. Arkanı kolladığımı biliyorsun, John. Baba, gitməliyim. Randevumuzu dört gözlə bəkliyorum. Aha. Demək ki, o qara dərli polis qız budur. Verici səndə. Nə verici səndə? Çığın bir hayatım var. Randevu üçün təbriklər. Sağ ol. Özümə deyir, biraz adekolon zad almalıyam. Sən arasa düşürtməliyəm. Çox əyləncəliydi. Sorun deyil, yolculuqlu üçün təşəkkürlər, Anya ayı iyi şanslar, otostopçu almamalısın. Ha bu, Anya ayı iyi şanslar. Təşəkkürlər, umarım hədəfinə ulaşırsın. Hədəfim nədir bu arada mənim? Təşəkkür John. Aha, iki dənə güc şeyimizdən aldı deyəsən, ha? İki dənə enerji xalı götürdü bizdən. Yoxsa yox, yoxsa səhv başa düşdüm. Əsas odur, bizi səhranın ortasında atmasın. Sınıra 1000, dayan ala 800, 700, 600, 500, 400, 400 kilometr.
Aa, ölkəni tərk eləmək istəyirəm mən indi. Yaxşı, yaxşı, yaxşı. Türkçə çevirici Hakan Ayaş, kompüter delisi. Bu arada bu qaqaş sağ olsun, Türk qaqaş Hakan Ayaş, o çevirirdi o bu oyunu Türk dilinə. Sizə siz təşəkkür edin, çünki mənə Türk dili daha çətin gəlir, amma tək ki sizə rahat olsun. İndi kimlə görüşürük? 2 dənə xalımız getdi. Hə, çünki mən orada gördüm ki, sonuncu düyməni basanda 2 dənə xal işarəsi var idi. O demək idi ki, yəni 2 dənə xal gedəcək. Aha. Gənclik ruhu. Motel. Motel. Campground, camping yeri. O, şey de işləyir burada. Joystick. Joystick burada yanımda zaryatkadaydı. Zarar ver, karala. Deyən, bu bilsiz nə oxşuyur? Bu bu Brejnev oxşuyur biraz. Bu demokrata oxşuyur, bu da daha çox, nə bilim, belə komünist posterinə oxşuyur. Plus buna baxın, bu hərbiçidir, 2 ulduzu var, daha sərtdir deməli. Gəlin buna. Başdan tiraka oy ver. Hoppa. Nə zor ola. Min. If you have information regarding the Brigade radio transmitter, aha. Nəsə məlumatınız varsa 96-112. Bu nədir? İtmiş uşaqlar. Tapan 555-55 arayın. Aha, yaxşı. Nəsə getdi, elə joystickla davam edək. Nə bilim, joystickla çox az oyun oynamışam. Qoy elə joystickla biraz oynayaq, davam edək. Salam mələk. Pişt. Yardımcı olar bilir miyim? Nə güzel bir kedi. Oy kullanacaqsın, deyil mi? Əmin deyiləm. Səs verəsən deyir. Məncə səs verməlisən. Trak siz gənclər göndərməsinin bir başqa nədəni də bu olduğunu zaten biliyorsun. Oy verməyinizi əngəlləmək üçün. Yol üçün tavsiyem var mı? Duyduğum o səs də nə? Kendin adı nədir? Kedin adı nədir? Mr. Bottle. Mr. Butulka. Vəhşi adamdır deyir. Kediyi sığalla. Oh. Mənə naliyyət verdi. Pişik adamı. Bəli, mən pişik adamı. Pişikləri sevirəm. İtlər heç sevmirəm. Bütün heyvanları sevirəm. Assassin's Creed oyunundan görmüşsünüz. Amma pişikləri xüsusilə. Deməli bu nədir? 4-ün 7-yə, 5-ün 9-a reception. Gələ görə reception bizə nə deyir? Burada generator var. Nəsə dalaşdırdılar Zoe, nəsə bu nədir? 41-66. Demək ki bunu aça bilərəm. Ya yox. 41-66 yadda saxlayın. Nəsə lazımlı bir şey ola bilər. Aça bilirəm buranı. Yox. Aha, pulum yoxdur ki, 0. Pulum heç yoxdur. Bu nədir? Uy da, pulum heç yoxdur. Mən indi başa düşdüm. Aha, Zoe. Zoe oradakı deyildi, girişdəki. Yoxsa yox. Bu başqa adamdır deyəsən. Reception 5-in 9-a 4-in 7-yə. Buna vaxtım yoxdur deyir. Məndən çaldığın kabul et və... Nə, heç nə uğramamışam deyir. Zoe ilə tanışdın. Aha, nə qəşədi Zoe? Hər şey yolunda mı? Nə olur burada? O üstündən para saldı və kirasını onunla ödəməyə çalışdı. Sənin parana ehtiyacım yoxdur, dostum. Aha, yeni yetmə evdən qaçmış tatulu... Piercingli. Qəşək, full paket. Kanıtım var mı? Sən kimsən, avukatı mı? Hayır, sübutum yoxdur. Yoxdur, sübutumla yapışmısan. Güvənlik kameramı kapattı, o bir suç dehası. Xiyarsan əsən. Kanıtların yetərli deyil, sizi gənclər, daha fazla uğraşmam. Mən gedirəm. Və nə oldu, bayaqdan pul üçün dirəşirdim, bozduq. Bunu yapmaq zorunda deyildim, bilirsən də. Mən həll edirdim. Adam tam bir pislik. Daha kötüsünü də gördüm, inanmına. Nəysə, bizdə Nice Skies kampına xoş gəldin, aha.
Bərbat karavanları seviyorsan burası ən iyi yerlərdən. Bərbat karavanları severim, o kadar kötü ha. Nədən yuxarıdasın? Nə yuxarı çıxmısan? Yıldızlara baxmaq için biliyorum, biliyorum bərbat. Bərbat deyil, zordur, nə? Nərədə bedavaya üyə bilirim? Buralarda bir yerdə karton var. Dans edən Karl'ın yanında. Dans edən Karl mı? Bəlkə sonra görüşürüz. Evet, görüşürüz məncə. Görüşürüz, görüşürüz. Hey, bəli. Yolda əzilmə, yaxşı? Okay? Yaxşı, yaxşı. Ok. Nə qəşəng şey eləyir. Dən, tanış mahnı gəldi. Bilmirsən elə hara getdiyini, heç bir fikrim yoxdur. Karavan kiralamaq istiyorsan, sağımdakı mərdivənlərə çıx və sahibi ilə konuş. Ya da ki... Aha, yaxşı. Bunu biliyordum. Teşekkürler. Bu mahnı ses tanış gelir. Bella ciao ciao ciao. Bella ciao mahnısı. Deyirəm de tanış gelir. Bu nədir? Vur. Niye vurum? Bir hafta da verəcəyini demişdim mənə. Kimsə elə bildi ki kira pulunu almağa gəlmişik. Gəbdən baxa görə yeməyi içmə, bəlkə stolun üstündə kimsə nəsə qoyub. Arada olur da elə şeylər. Bu nədir? Aa. Üstündə Sonyadır. Və bu şeydir. Lotariya bileti. Kaybettim. Heyf. Heyf. Qazansaydım indi yiyib içə bilirdim. 1000 dollar reward radio emitter tapsam. Radio emitir, radio ötürücüsü. Nəsə tutmamışam o nə temada, amma yəqin ki bir gün tutacaq. Burası 191.9 briqadirlərin səsi şu an da babacıq konuşuyor. Nə? Kasetlərim yoxdur, qəşək. Qeyr rəsmi radio yayımsı 96-12. Aha. Aha, teman tutduz. Bu korsan radioydu. 100 neçə-neçəsə. Bunun için eşyalaya bilirim, yox. Və hər yerdə də elan asıblar ki, o həmən o radio yayımcısını kim tapsa mükafat. Yəni bizim də başa düşürəm, elə bir hack eləyə bilmirəm, kod gir. 41-66 idi. 41-66, sən öl. Bu, nə var burada? Heç nə. Para. Bax, pula ehtiyacım var idi deyə oğurluq eləyirəm ha. Yəni başqa halda eləmərəm. Bax, başqa vaxtda oğurluq eləmərəm. Bax, pula həqiqətən ehtiyacım var deyə indi pulu oğurladım. Nə pis insanım hala. Nə pis yeni yetməyəm. Nəysə, gedək. Gedək, gedək, gedək. Mərhaba, ben burada yeniyim. Merhaba. Hey. Pulun var mı? Hayır. Pekala, sınıra kadar ulaşırsın umarım. Hepsi bu. Ha, param olsaydı nəsə təklif edir. Oh, bozulmuş yiyəcəyi. Yox, xarab olmuş yeməyi yemək. Ondansa heç yemək. Xarab olmuşu yiyib zəhərlənməkdənsə. Nəsə var bəlkə? Kimsə çıxacaq görən? Çıxmadı heç kim. Aha, bu yaxınlaşdırır, o heç. Buna qarır. Nəysə, çox qəribədir, çox qərib. Çöp qutusunu kontrol et. Aha, kontrol edə bilmirəm, niyə? Bu Sonyadır. TV-yi kapatdım, kartonda uyu. Aha, oynayan gədə budur. Dans edən Karl. Səninlə dans edə bilir miyim? Mən başqa bir səviyyəyim deyir, mənlə rəqs eləyə bilməsə, amma eləyək də yenidir. Bu nə dala? Bu nə kadırdır?
Nasıl karavan kiralarım? Nerede bedava uyuyabilirim? Şu adamın yanında kardon var ama o biraz horluyor. O oran deyir, ha, bildim. Bildim, bildim. Bu yat, bu kim? Sen kimsen? Pardon, paranız var mı? Özgünüm Elad, içkiye hazırladım. Özgünüm, nereden uyuyabilir misin? Buranın deyir de bildim, buranın en üst salları niye veririm bunların hamısını? İsteyir, xoruluyorum gecədə, yani ehtiyatlı ol. Yaxşı, ok. Mən bir sizinle ayırmaq istəyirəm. Ətrafa biraz kəşf eləmək istəyirəm açığı yatmamışdan əvvəl. Kim bilir yani, belki çok yaxşı bir şey tapdım. Bilirəm. Arabanın kılama, bilirəm, qırıl buradan. Aha, o xiyar odur, onun pulunu uğradıq deyəsən, hə, yoxsa? Kimin pulunu uğradıq bilmirəm, amma babat uğradıq, yəni 45 dollar. Mənim maraqlıdır, ümumiyyətlə bu qapıları döyürəm, kimsə çıxacaq. Burada nəsə tapdım, bu nədir? Yox, elə bildim başqa şeydir. Bu kimdir? Bozukluğun var mı? Yeməyin var mı? 30% şans. Pul da ala bilərəm, yemək də. Yeməyin var. Başarısız. Sən də onlardan birisin, deyil mi? Üzgünüm, evlat, bir şeyim yox. Bəxtimi sınadım, heç nə, 30% ehtimalım vardı, duzdum. Bəli, mənim bəxtim olsun. Heç arada gətirmir, qaldı ki oyunda. Vso, onda belə baxıb başa düşdüm ki, vso, heç nə yoxdur, day. Yiyəcək, kaset. Gəl, yeməyə pul xərcləyə, canımızı doldurdu, gördünüz. Kaseti hələ ki pul xərcləmək istəmirəm. Kaset nədir, bilmirəm çünki. Bununla danışdıq. Bu heç, bu bunun evi deyil. Pişik zor deyil, buna bax. Yenə zordur, qara pişik. Bura nədir, bura gəlmişdik, hə, o xiyarın yeridir. Nəsə, gedək yataq. Səyahət üçün tavsiyem var mı? Müzik yolda iyi gedər, yaxşı müzik də ver mənə. Bella Ciao Road 96, qəşək Bella Ciao mahnısı. Ok. Orada qız Bella Ciao mahnısını oxuyurdu. Gəyəm, o kaseti qoyum. Bəlkə gəldi danışmağa. Yeməyim var, aha, xalım var. Kaybolmuş görünürsən. Qoyum, yemək ala bilərəm. Mısır gevreği, su, meyve suyu. Vso, prosto içtim. Ayda, geri xərclənməzdim. Mən elə bildim, sumkaya qoyacaq, qoymadı sumkaya. Bilirəm də, kəs səsini, bilirəm hara gedirəm, bilirəm. Radio han, radio oradadır. Gedək radionun yanına, bir dənə mahnını qoyum, görüm nətər gedir. Resmi müzikləri... Nə, ala, nə oldu? İstəmirəm. O, iki dənə kasetim var imiş ki. Denny, what did I say about the radio? Turn it off. It's not me, I swear. Mən deyiləm deyirsə. Götürdü kaseti yoxsa yox? Ha, zordur. Bella Ciao zordur. Xoşuma gəldi o versiyası. Getdik. Nəsə belə qəribə orkestr versiyası idi deyəsən. Deyən, yatmaq yeri haraydı? Gedək yataqda. Nə yalandan gecəyə burada. 20 dəqiqə. Kardonda uyu. Ha? Nə zordur göy? Səma. Göy yox, səma. Bu kimdir? Ha, şey, Zoe. Hey, Yuan, hadi benimle gel. Gidək, gidək. Sən hara deysən, gedərəm səninlə, gedək. Ha, hara? Ha, gördüm, yuxarıda, yaxşı. Tələs. Bella Ciao mahnısını qoydum deyil oldu, lə. Gəl, buraya gəl, yanımda otur. Oturum. Marshmallow'un yoxdur, elə üzgünüm, bunu hər kəsə soruyorum. Yoxdur marshmallow, hər neyse, buralarda normal birinin olması çox gözəl. Peki, nasıl oldu buralara düşdün?
Yaz başında evden ayrıldım. Sanırım ben de sen gibi Petria'dan kaçmak istedim. Babamızın bir yolculuğa çıktığımı sanıyor. İşin aslı. Asla eve geri dönmeyeceğim. Sınırı gördün mü? Neden ayrılmak istedin? Normal bir hayata sahip olmak için. Atam deyir ki, şanslıyam. Aha, alt yazını oxuyursun. Diğer tarafta ne var? Şimdi ne biliyorsun? Boş ver. Niye maraqlıydı? Hiç korktun mu? Sence başara biləcək misin? Korktun mu hiç? Bəzən hə. Ama mən qorxudan şey, əvvəlki həyatıma qayıtmağımdır, o qorxudur mənə daha çox. Ama bu qədər yetər. Heç, nədən biraz müzik çalmıyoruz? Müzik çalmaq istiyoruz, niyə də yox? Let's play Bella Ciao. I used to play this all the time. You know. Come on, don't be scared. Give it a shot. Ne soxşatdım elə bil. Tamam, şimdi de müziklə deneyim. Çətindir. Aha, məzələnir bizlə. Okay, faster. Mən çox oxşatdıq. Mən çox oxşatdıq. My stomach hurts. Çox həssasdır, yəni şey, kontrollerlə oynamaq bunu. Tuzdurmaq olmur, bizsiz yapışmır. Bizlə məzələnir bu şimdi. Saat sabahın 3-ü, ben oraya gelmeden kaldır şunu. Oğraş konuşulardandır bu da. Bu kadar, ikiniz de güneş doğmadan gitmiş olacaksınız. Ben anladınız mı? Ve bir de gelme. Ha, ok. Ha dostum, bu harikaydı. Gerçekten ciddi mi? Ha, sanırım bu sefer öyle oldu. Ama endişelenme. Zaten gidecektim. Ama senin için üzgünüm. Birlikte mi yola çıkacağız? Biriyle gidelim. Bu güzel olurdu ama sanırım yalnız seyahat etmiyorum. Seyahat etmek istiyorum. Benim için önemli, anlıyor musun? Anlıyorum. Anlayışın için teşekkürler. Pekala, toparlanmaya başlamalıyız ha. Ha. Uğurlar deyir. Bu senin, bu anı hatırlaman için. Ne? O, kaset verdi bize. Öpürəm seni. Otobüs beklə, taksi çağır, yürüyerek git. 3 tane canımız geçsin. Otostop çək. Çəkək görə otostop ne olur? Enerji çıxarmadı, enerji almır, ama yol üstü bizi kimsə götürə bilər. Polis olsa, peçimizi odun koyacaq. Aha. Zoe ilə tanışdıq, 23% de onda tamamladıq. Deməli, hər tanıdığımız adamda müəyyən faizi tamamlamış oluruq. Kim götürəcək bizi yol üstü? Yolculuq. Sonya olmasın bu. Sonya'dır. Ha, The Sonya Show. Qəşək. CNN News. Aa, mənim limuzinime hoş gelmişsin. Deyən bu bizi götürdü yolda. Beni aldığın için teşekkürler. Sen neden aldığımı merak ediyorsan. Ha, ha içim bundan. Evet. Sen aldım çünkü sırrını biliyorum. Hansı sirrimiz? Mən sənin daha çox sirrlərini bilirəm. Ha ha. Sırrım neymiş? Sırrım olduğundan əmin deyiləm. Sırrım neymiş? Ən büyük hayranın, hayranım olduğunu inkar etmə şəkərim. Evet, öyləyim, yaxşı. Qoy bizi çox aparsın da. Desək ki sən fanatın deyiləm, biraz qırılmış olacaq. Şimdi rahatla. Yolda olmaqdan bıkmış olmalısın. Aslında evet, iyiyim sen. Aslında evet. Hə. Solunda normal büyüklüğünde bir kumanda var. Bunu görür müsün? İstədiyin her şey normal boy
boyuttaki düymelerden birine basarak erişebilirsin. Bir yoxla gör, bak görüm, bak ne, ne bakım. Dur, yukarı. Bu durmaqdır, bu nedir? Olmaz. Senin için ne yapabilirim Sonya? Öps, üzgünüm. Bekle, o kim? Heç kimsə, sadəcə şoförüm və korumam. Heç bir şey adam, sadəcə işini yap. Ayda, bu televizorda normal adamdır, burada baxanda uğraşın yekəsdi qız. Adı adamdır. Daha nazik olmalısın, nəsə cavab eşinə demişim de bu taraftaki normal büyüklükteki komandaya alacağım və... Oo, şuna bak, şuna bak. Görməmiş, görməmiş həmən səncə. Aha, şimdi git ve oraya tırman. Yaxşı tırman. Göz at. Oh, belə daha zordu. Paket üzümüzə dəymişdi az qala. Arxamızda kimsə gəlir. Uzaqdan elə bil nəsə var. Amma paket idi uçsan, hə? Bu nədir belə? Billboard. Nə göstərir? 60'ın 30'a nəsə falan. Düş. Düş, düş, bəst. Sevindi bəst. Vay canına, nə manzara ama. Bana bir iyilik yap, əlindəki hayran mektublarından birini al. Onları da okunmaqdan pek hoşlanmıyor. Sən oğraş adamsan. Deyir, bu fanatlarımın mektubudur. Əl vurmağı xoşlamıram. Watch your back, Sonya. Arxanı qoru, Sonya. Ne deyir? Sən ən iyisisin, arxanı kolla. Aa, başa düşürəm, ölüm təhdidləri yazan yığının üzərinə koy. Böylə məktublar aldığın için üzgünüm, sık-sık mı ölüm təhdidləri alıyorsan? Aman tanrım, hemen hər gün. Bu yüzden koruman ve şoförüm adam işe aldım. Sinir. Bozucu olsa bil, hə. Musiqini sizə söndürüm. Aha, kimse səni təhdid etməməli. Neden biri bunu yapar ki? Üstəyəkli kəndəmə sorduğum bir soru, inan bana. Ama her kimse hiçbir şey yapamaz. Məncə yapabilir. Adam bir dənə adamdır onsuz da. Umarım haqlısındır. Bundan nasıl emin olabiliyorsun? 10 yıldır məktub alıyorum tatlım. Ama hala buradayım deyir. Hala. Sonya? Ne oldu Adam? Buradan böyük hayranımla biraz vaxt geçirirəm. Zamanı geldi. Ne zamanı? Tabii ki Sonya show zamanı. Asla kaçırmam. Deyən sən özün özünə baxırsan. Minik poponu buraya getir. Canlı yayma olduğunu söylüyoruz ama bu çok zor olurdu. Uğraşın yekəsidir Sonya. Beləlik, hə. Şimdi bugün gün kayıp genç raporuna geçelim. Ne yazık ki yeni gençlerimiz var. Bla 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 bla. Biri de bizik de bilirsen. İstediğin her şey soruşabilirsen, bunu bilirsen. Senin için buradayım. Ah evet, tabii bir sorun var. Ha. 96. yoldaki polisler hakkında bir şey biliyor musun? Kaçak gençlerle ilgili haberler yapıyor musun? Yolda hayatta kalmak için herhangi bir ipucun var mı? Ne kadar çok paran olursa o kadar iyi. Bazen cebimde tutmak için hesabımdan para çekiyorum. Sonra tekrar yerine koyuyorum. Mənə pul verebilirsen, para paylaşılmalı değil mi? Bizim zenginlerden çalmamız gerekiyor. Para istediğimi yapmana yardım eder. Para paylaşılmalı değil mi? Aa, böyle hissettiği için çok üzgünüm. Bekle, bunu hissediyor musun? Yavaşlıyoruz. Adamı zengin edebilirim deyir mənə göre. Adamı ara görüm. Evet Sonya. Axtaran mən deyildim adam. Hə, qoyunsan deyir. Ən büyük hayranım zəng elədi sənə. Evet Sonya'nın ən büyük hayranı. Neler oluyor? Güvenlik kontrol noktasına giriyoruz. Görünüşünə göre başka bir protesto var. Totaliter bir ölkədə yaşadığımız güzel zamanlar çoxdan geri kaldı. Aha, cəmaat. No go vote, səs ver. Aha, ölkədə deməli siyasi poxlar baş verir. Seçkilərdə bu dəqiqə bir totalitar kimsə var, dediyim o hərbiçidir büyük ihtimal. Bir də demokrat qadın var. Demokrat çünki mavi rəngdə posterlər falan. Bunu çox sıxmı yapıyorlar? Nəyi protest ediyorlar?
Muhtemelen Çırak'ın seçimine ilgili söylediği şeylerden dolayı ya da Çırak diğer özgürlüklerini elden alın, elinden alın bebekler. Yastığı hareket elədir. Al, kaset. Hoppa, kaset uğradım. Uydu. Aha, biz... Aa, so, Tariq'a karşı bundan üsyan edilir. Tariq pis adamdı. Böyle başa çıkıyorum, zamanı ona göre ayağa kalkıp ki, gidin, ses verin normal insana. Çok tanış vəziyyətdir. CNN Çırak mı? Seni sevmiyorlar. CNN Çırak'ın mı? Kanalımın devlete ait olduğunu ve işlettiğini düşünüyorlar. Değil yani, 100% değil. Hadi, devlet idare eder ama 100% yok. Polis gelir, bayır. Bu parti canlanmak üzere. Oha, ne varsanız? Ne pisti Sonya? Tez orada daha yaxşıydı. Sonya, lütfen limuzine geri dön, de vurup öldürecekler seni. İşareni gördünüz. Burada olmak için sebepleri var. Black, bura geldiler, gemi konuşmaya başladın tatlım. Ah, yine taşlamaya başladılar, taşlayırlar limuzini. Bu protestorlar heç bir şey çözmeyecek. Bence öfkeli... Demeli bu üsyançıdır, üsyançı ruhu. Bu da böyle yola verdi. Protestler heç vermeyecek deyir. Fisoda ben de bu programımda onu deyirim, həmişə deyir. O polis bir partiyi havaya uçuracaq. İyi olacaq mıyız? Polisler güç mü kullanıyor? Bu teröristler devlet düşmanı. Ne kadar adam var Allah çöldə. Oha. Özünü yeter mühbir deyebilirsin. Şimdi beni gerçekten silindirmeye başladım. Limunizindesin, unutma. Polis eskortumuz geliyor Sonya. Aa, nihayet. Hoşça kalın ezihler. Bence öz tercüme eləməyimle öz sözlerimle tercüme edeyim. Pekala, yaxşıdır, başardık. Heç bir şübhə yoxdur, həyəcan. Həyəcan vericiydi, elə deyil. Şaka yapıyorsun, değil mi? Evet, gerçekten həyəcan vericiydi. Şaka yapıyorsun, evet. Hayır, pek değil. Ama limuzimden çıkmanı istediğimi söylediğimde değildim. En büyük hayranım olduğunu sanıyordum. Üzgünüm, lütfen daha fazla gitmeme izin verin. İyi, seninle gitmek istemiyorum. Kırıl buradan. Ey de! Bu əziyi düşür de. Yaxşı Sonya. Sağ ol uşaq. Xoşuma gelmedin sen. Her neyse, umarım seni bir daha görmem. Gözüm nasıl uğrayabilirim senden? Gitmemişten evvel. Neyse, yox. Enerjimi istifadə edəcəm. Neyse, cəhənnəm ol. İt kızı it. Bütün əsəb elə de məni. İt kızı. Demek ki yolda öləcəm yenə yorğunluqdan. Aha, sınıra nə qədər qalıb? 9 kilometre. Piyada da getmiyorlar. Piyada da getmiyorlar. Hələ ki karakterler arasında xoşuma gəlməyən bir dənə Sonya'dır da yani. Deməli orada skill'lar da var. Skill'lar da öyrənə bilərəm. Nəsə yeni şey öyrənə bilərəm. Aha. Sərhədə piyada gedirəm. Almost deyir. Demiyorlar ki orada. Yəni demiyorlar ki çatmışıq. 96. yol. Aha. Meşanın ortasında, sərhədə yaxın. Uf, nə zor ola. Daşa təpik vura bilərəm. Yes! Daşa təpik vura bilirəm bu oyunda. Zor. Nə maraqlı idi, nə əyləncəli idi. Deməli biz, deməli sərhədə az qalıb. Prosta neysə, gərək Sonya'nın biraz şey eləməzdik, əsəb eləməzdik. Aşağı kay. Ha, aşağı kaymalıyam onsuzdur. İstəsəm. Ay yox, polis olmaz, polis. Diyan, o o tır bizim mindiğimiz John'un tırı deyil təsadüfən. Ümid edirəm burada vəhşi heyvanlar olmaz, məni basıb yiyə biləcək. Çünki sərhədə bu qədər yaxın ikən ölmək istəmirəm. Aha. Buralarda nə var? Nə zor yerdir, ola mənzərəli zatdır. Oh.
Burada kimse var. Kimse var. Oturmağa yer var. Topun içinde su var. Suyun içinde top var. Otur görüm. Maraqlıdır burada kimindir bura bax ümumiyyətlə. Mahnı oynat görüm. Revolution 96. Bunu oynadaq. Bu zor səslənir. Bella Ciao. Qoy başqa mahnı oynadaq. Eşitmək olmur mahnını. Biraz aşağı salmışam səsini. Parametrelerden aşağı saldım çünkü videonun reylerinde yazmışız ki mahnı çok yüksekti, eşitmiyor olmur. Bazen danışığı zadı. Neyse diyelim burada bu taraf var, bu tarafa gidiyor, göre bu tarafta ne var? Bir de sol tarafa var, şelalenin altına keçid. Yaxşı, demeli sol tarafta söyledik. Mən ümid edirəm ki belə necə deyirlər shift'i basılı saxlayıb qaçıram deyə heç nə olmur. Yəni oradakı enerji getmir. Ama yox, mən yoruluram. Təngi nəfəs olam. Yaxşı, çox qaçmayaq. Suyun içinə girməyə cəhd eləmirəm. Bilmək olmur suyun içində nə olacaq. Ama burada nəsə aşıb. Və ümumiyyətlə o şey kaseti zadı. Kaset nədir? O magnetofonu kim qoyub ora? Mənə maraqlıdır. Sprey boya, devrim, oy ver. Sadəcə kendinə güvən. Kendine güven, davay. Ne kadar şekilde? Adamınla tatu eləməyə geldi ki. Gel bir tane oraya gitmemişten evvel bura gidiyor. Buranı boşuna koymazlar. Belki burada nesə maraqlı bir şey var. Nesə ürəyimi yaxşı şey damlayayım ama okey de yani. Bu tərəfə getmək olmur. Bu tərəfə. Burada 100% kimsə var. Ya da ki kimsə olub. Ama indi yoxdur. Qəribədir. Bu baba çoku niyə qoyublar bura? Belki yanında nəsə var. Yox. Yox. Dəşinə yoxdur. Burada kimsə vaxtıyla olub. Sonra çıxıb gedib. Ya da ki buralardadır hardasa. Qabaqda görəcəyik belki de. Belki de o mağaradan içeri keçində görəcəyik. Mağara da deyilir bir qaya arası keçid. Ya mağara. Nədirsə çox zor yerdir. Yox et. Taş ekili. Sonra dağda bilərsən. Dağda nə pox yiyəcəm bax. Görürsünüz burada mağarada kimsə var idi vaxtıyla. Baxın. Butulka. Dinlənə bilərəm biraz. Dəsmal. Bu nədir bilmirəm. Belə qəşəy bir sual. Dinləməyə dəyər mi? Burada gecə qalmaq istəmirəm açığı desəm. Xoşuma gəlmir belə mağarada qalmaq. Gedək görək. Oy, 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 oy. Polis belə getdi. Bura nədir? Nöqtəni ora qoyub, ora getməliyəm. Yaxşı, bunu başa düşdüm. Bu deməli, deyəsən, qaz ya da ki neft borusudur. Ya da ki kanalizasiya, ya da ki su. Yol boyunca yürü. Sual, yol boyunca yürüməyə mənim gücüm çatacaq mı? Sınıra 0 kilometr kaybediyor. So, keçdim sınıra. Ya yox. 14 Haziran. 12-si başladım yola. 14-ü sərhəddəyəm. Pistol. Hə, bastım. Gecə. Gidək görək. Aa, John'un tırı. Bir dənə də başqa tır. Bir dənə də başqa tır. Yo, John'un tırı deyil bunlar.
Aha, biz sərhəddəyik. İndi bizi bırakmayacaklar sərhəddən. Bax, 100%. Nə sürəyimə damıb ki, bırakmayacaklar bizi sərhəddən. Benim arvadın başında maska var. Atıştırmalıq və içəcəklər. Televizyondakı nə? Şans domuzu. Sınırı nasıl geçə bilirim? Səsi ola bilər. Karımla beni yakalamamızı mı istiyorsan? Aha. Oha. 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 Oradan o tarafa geçməliyim. Burada nəsə piyada getmək göstərir. Burada nəsə belə getmək. İç, yiyəcək. Yenə yi, qəşək. Şans domuzunu bir dən yoxlayaq görək nə verir bizə. Sınırı geçə bilir və ya geçə bilirmirsin. Amma hər zaman yolculuq anıların olacaq. Şöylə bu. Çöküşə kim səbəb oldu? Much for conspiracy theories. Normally, I hear there are incriminating government. Sana güvenə bilər miyim deyir. Evet. Biz çocuklar kamyonlara saklanıp oradan geçmeye çalışıyor. Tabii ki güvenli geçeceğinin garantisi yok. Her türlü güvenli önlemleri var. Ama aram özgünlüğünü bulursun evlat. Senin için dua edeceğiz. Yaxşı qoy bunu da içək. Tam dolsun gücümüz. Bax, burada soldan getmək var meşə ilə. Düz burayla getmək olar, kamyonların arası ilə. Və bu tərəf var, arxa tərəf. Heç bir fikrim yoxdur açığı desəm. Bu nədir, bu nədir, anahtar mı? Nə anahtarı? Stan ve Mitch sana nasıl kullanacağını anlattı. Bu nədir? Təşəkkürlər Sonya. Tüm zar atma olasılıqları 50-15% artar. Ayda, mən bunlarla danışıb bu gücləri ala bilərdim deməli, hə? Jarodla danışmamışam, Jarod budur. Hökumət kartı, polislər yeni etkiləşmələrin kilidini açar. Daha fazla enerjim var. Bu, omen vitality başqa şeydir. Bu nədir? Haqləmə, bilgisayar artıq səndən heç bir şey sayar. Alex sana nasıl kola... Alex budur yəqin ki. Ayda, kolleksiyon. Nəysə, çox qəribədir, çox qəribə. Gəlin burayla gedək. Maşından arasından mən inanmıram ki bizim bəxtimiz gətirək getməyə çalışsaq. Aha, orada kimsə var. Polis də o. Polisi oxşuyur. Dur bakalım evlat, növbətçi. Sadəcə geçmək istiyordum, bırak ki deyim şimdi. Sadəcə geçmək istəyirdim. Sana izin verməzsəm olmaz. Bəlkə də yapmam. Peki nədən yapayım? Bana bir iyi səbəb söylə. Ben polis deyilim, tamam mı? Geçmək istiyorum. Polis deyilim ben. Nasıl biləcəyim? Düşman her zaman daha akıllı oluyor. Polis deyilim de bırak gedim deyir. İyi, gedə bilirsən ama bu tavırın hiç hoşuma gitmiyor. Tavırın, davranışı hoşuma gəlmir. Nə qardım ki, sən amıq gədə amıq. Deyir, davranışın xoşuma gəlmiş. Getdik. Buradakılar kimdir? Bu nədir ala? Sınır geçmək istəyirəm. Bəlkə sana yardım edə bilirim. Buradakı ən önəmli kəlmə bəlkədir. Bu qədər yetərmi? Buna nə dersiniz? Bana yardım etmən gərək. Ayda, bu nədir ala? Heç nəyə çatmır gücüm. Sən də mi sınırı geçməyə çalışıyorsun? Evet, ama yeterli param yok. Özgürlüğünü bulmak pahalı olabilir. Belki yine de vazgeçmeliydim. Bunu al, fazladan var. Ayda, bilseydim saxlayadım puldan. Enerjimi doldurdum. Daha önce kesmeye çalıştığın yurt dışına çalışmak için işçi sınavına girdim. Başaramadım. Şanslıyım ki beni hücreye tıkmadılar. Ok. Ok. Ok, ok, ok. Bu nədir? Bu nədir? Hey there. Want some advice? Ha, deyir, məsləhət istəyirsən. Kimdir? Kim danışır onu? Kimdir danışan? Hə, bu? Hə, de gəlsin. Duyağın üzərinə geçməyə çalışma. Niyə?
Biz kərəsində zirvədən düşən bir adam görmüşdüm. Çığlıqlar içində yola düşdü və bu çox uzun bir yoldu. Yuxarı çıxma deyir, orayla qalxma babşım. Yaxşı, orayla çıxmadıq onsuz da. Orada seçim var idi orayla getmək. Getmədik. Aha. Lamuşka, buranı bildiyim. Sumkadan nəsə uğraya bilirəm, yox. Ha, bu kimdir burada? Hey, aradakı kapıyı görmüsün? Bəzi çocuklar tərk edilmiş bir tunelə çıxdığını söylüyor, onu kullanarak geçə biləcəyi söylənir. Amma bəlkə də sadəcə bir uzaqdır, tuzaqdır. Bu sadiccə. Nəsə, qaqaş xoşuma gəlmədi. Deyir ki, bura ölümcül yol ola bilər. Sən kimsən, amıq? Bu deyir, ölümcül yol ola bilər. Tunelləri həklə, kapıyı açmaya zorla. Sakin ol, kapıyı açamayacaqsın, deyir. Mənim yardımım olmadan. Kapıyı açabilir misin? Bir sürədir bu yoldakı yetkililəri izliyorum. Geçen gün o biri giriş kartını düşürdü. Büyük bir mıknatıs yaptım. Amma bu önəmli deyil. Demək istədiyim, kartın bir bədəli var. Nə istəsə məndən? Ayda, satın alacağım. Kart, pul yoxdur. Aha. İkincisi nədir? Yer altında qısıb qalma korkusu. Ayda, yoxdur da pulum, yoxdur da insanlar, yoxdur da pulum. Pulum olsaydı nə gəzirdim burada? Yoxdur pul. Hamısını yeməyə verdim. Bilsəydim xərcləməzdim. Bu nə deyir başqa? Nasıl sınırı keçəsən? Sadəcə şu an bunu düşünüyorum. Kimsəyə söyləmə, amma bir hükümət kartım var. Qəşəyə, böylə haberlər çıxınca gənclər üzərimə düşəcək. Sirrim benimlə güvəndə. Bəlkə verəsə mənə də kartını. Gözü yorum, bu surfing mahnı, Hawaii surfing. Bəlkə bunun yanında hansısa bir mahnını qoşsam, mahnı onsuz da işləmir. Ama keçməyə çalışırlar, saxlayırlar. Saxlayırlar bunları. Çətindir, çətindir. Nə eləmək olar onda? Pul, para yox, heç nə yox. Nəysə, deməli belə çıxır ki, belə çıxır ki, sərhədə təcili çatmağı mənası yoxdur. Tez çatdın, pulsuz çatdın. Yəni, heç nə eləyə bilmirsən. Sərhədə geç çatmağın, tez çatmağın mənası yoxdur. Geç çatmağın bəlkə də bir mənası ola bilər. Əgər yolda pul falan yığırsansa və enerjin sıfıra düşmürsə. Başa düşdüm, başa düşdüm. Deməli, oyunda məqsəd tiraniya... Tiraniyə məruz qalmış bir ölkədən qaçır. Bu təzgah səninmi? Benim olmasaydı başqa kimin olurdu? Seçimin ilgi düşüncələri nədir? Yaxşı, ok. Ok. Dağın başına çıxa bilərik, bir də bir kamyonların arasından. Gəlin kamyonların arasından yoxlayaq. Gizlicə kamyona gir. Gir görək nə olur. Bulduğun hər telefon nömrəsini araya bilirsən. Bəlkə də bu şəkildə bazı sırları açığa çıxara bilirsin. Oba! Sual, telefonu oradan alacaq. Aha, vəsio, tutdular bizi. Vəsio, tutdular bizi. Bizi arasa düşürtdülər. Kutunun arkasına saklan. Buna bak, buradan alttan keçid var. Uyda, uyda tutacaqlar bizi burada. Güvənlik kontrol noktası. Biraz daha ileri dur. Kargo kapısı qırıldı. Əlində nə var? Hərəkət detektoru.
Ah, hiç gerek yok. Kimseyi saklamıyorum. O zaman endişelerinize bir şeyin de yok. Hareket detektörü var. Gözde tərpənməyək. Sırf ona göre tərpənmirəm. Bu dəqiqə. Kameranı zaten da fırlamıram hiç. Her şey yolunda. Bir sonraki kontrol noktasına git. Evet, sana da iyi günler. Deyəsən keçdik. Sən o keçdik birinci nöqtəni. Köpək nə için? Köpək eğitimimiz var. Bunun nə için olduğunu düşünüyorsun? Hadi kızım. Yo, it tapacaq bizi. Köpəyə yiyəcək at. Ayda yiyəcəyimiz yoxdur. Ayda tutdular bizi. Tapdı bizi. Yo, tuttular bizi. Her temiz kutulardan başka bir şey yok. Ola bilər kutulardan. Aa, kutulardan biri deri ola bilər itə qorxudu. Sən kontrol noktasına kadar çək. Uyda. Qıl, ey qıl, qıl, qıl keçdik. Sonuncu nöqtə qaldı, dur. Şimdi ne oldu? Nəfəs tarayıcısı. Atlamaq imkansız. Tarayıcı çalışıyorum. Tuttular. Kamyonun altında biri var. Ayda. Ayda. Düyməni bıraktım bir saniye. Tuttular. Düyməni bircə saniyəli bıraktım. Elim sürüşdü. Ayda. 87 gün sonra election'day. 87 gün sonra seçim günü. Yaxşı. Şəhər alov içində. Şəhər deli keçid məntəqəsi. Ama bir yolculuq başlayanda bitəndə o birisi başlayır. Neyse, bu yolculuğumuz da belə bitdi. Bu yolculuqda sərhədə getdik, çatdıq, ama son saniyədə nəfəsimizi çox tuta bilmədik deyə, də doğrusu mən lox kimi bıraxdım deyə düyməni, bizi tutdular. Çox pis olmuram, heyfsənmirəm, çünki dediyim kimi, sərhədə tez çatırsan, pulsuz parasız çatırsan, sərhəddə geç çatırsansa biraz pul yığa-yığa, yeni şeyler öyrənə-öyrənə, onda belə deyim, şansımız daha çox olur. Artıq bir dəfə getdiyi sərhədə bilirik sərhədə bizə nə gözləyir, artıq bilirik ki, nələr öyrənməliyik. Burada mən sizlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.